Herkese salam dostlar. Necəsiz, neyinirsiniz? Bugün sizlərlə birlikdə Azərbaycan dili səhifə 13-dəki tapşırıqları yerinə yetirəcəyik. Gəlin dərsimizə başlayaq. Bizim mübariz adlı bir mətnimiz var. Yəqin ki, bu mətni oxumusunuz. Gəlin elə tapşırıqlardan başlayaq. Birinci tapşırıq. Altından xətt çəkilmiş ifadə hansı atalar sözü ilə əlaqədardır? Deyə bilərik ki, məsələn, deyə bilərik ki, Dərə Xəlvət Tülkü bəy. Altından xətt çəkilmiş sözümüz aydındır ki, dərəni xəlvət görüb bəy olmaq istəyənlər. Gərək biz bəy olmaq istəyənlər. Bu da biz Dərə Xəlvət Tülkü bəy ilə atalar misalı ilə biz əlaqələndirə bilərik. 2. Oxuduğumuz hissədəki sonuncu cümlə izah edin. O isə qazilik edib şəhidlik şərbətini başına çəkmək istəyirdi. Yəni mən sizə necə başa salım? Deyə bilərəm ki, yaralanıb şəhid olmaq istəyirdi. Yəni qazi nədir? Yaralanmış. Şəhid də ki, ölən şəhidlərimiz. Yəni şəhid olmaq istəyirdi. Keçək tapşırıq 3-ə. Tapşırıq 3-ü özünüz yaza bilərsiniz lüğətdən istifadə etməklə. Gəlin düşünmə cavab. Mətndəki məlumatlardan istifadə edərək cavab verin. Xocalı hadisəsi baş verən mübarizənin nəticəsi var. Mən sizin bunu yazdım burada. Göstərin edərək. Deməli, bu döyüş 2010-cu ildə olmuşdur. Və onda onun 22 yaşı var idi. Biraz böyük oldu. 22 çıxır bunu. Bərabərdir. Bu da eləyir 1900. Belə yazım. 1988. Onda da 1992-ci ildə də onun təxminən 4 və 5 yaşları olacaqdı. Belə. 6-cı tapşırıqda deyək ki, Çingiz Mustafayev Xocalı faciəsini əks etdirən video yazıdan istifadə etmək ki, insan mətn yazın. Mətn yazın, amma bunu siz araşdırma etməlisiniz. Yəni Google-dan araşdırıb tapa bilərsiniz asanlıqla. Gəlin mətndə göy rənglə verilmiş cümlədə hansı söz hərəkəti bildirir? Yəni bu qaydanın mən gələn dərslərdə mən sizə bu qaydanı başa salacağım. Hələ görüşəndək. Türklər demişkən, şimdilik hoşça kalın. Sağ olun. Like atmayı unutmayın. Abone de olmayı unutmayın.